ABŞ-ın Türkiyədəki diplomatik nümayəndəlikləri müvəqqəti olaraq bağlanacaq. Bu barədə Türkiyədə yerləşən ABŞ səfirliyindən məlumat verilib. Nümayəndəliklərin təhlükəsizlik səbəbindən bağlanacağı vurğulanılıb. Qeyd edək ki, ötən gün ABŞ lideri Joe Biden erməni soyqırımı ifadəsini işlədib. Ardınca ABŞ-ın Ankaradakı səfiri David Sterfield Türkiyə Xarici İşlər Nazirliyi binasına çağırılıb. Nazirliyin məlumatında bildirilib ki, ABŞ səfirinə tarixi və hüquqi əsası olmayan bu bəyanatın Türkiyə tərəfindən qınandığı və rədd edildiyi bildirilib.